Azərbaycan Dövlət Aqrar Universitetində məzun 2017 yarmarkası keçirilib. Ali təhsil ocağını bu il bitirən məzunlar yarmarkada ixtisaslarına uyğun iş tapmağa çalışıblar. Bu məzunlara 9-10 vakant iş yeri təklif olunub. Ali təhsil ocağında sadece 9-cu dəfədir keçirilən məzun yarmarkasına bu iş yerlərini 35 rayondan 129 müəssisə təklif edib. Sevindirici haldır ki, həmin müəssisələrin nümayəndələri Ali təhsil ocağının kadr potensialını yüksək qiymətləndirirlər. Yarmarkada iştirak edən tələbə və məzunlar əsasən öz ixtisaslarına uyğun sahələrdə iş axtarıblar. İş axtarıram. Özümə uyğun yerlərə CV göndərmişəm. İnşallah nəticəsini gözləyirəm, görəcək olacaq. Qan eləyən işlər var? Var, var. Yəni, qəşəng zavodlardan gəliblər, o CV-lərimi göndərmişəm. Nəticəni gözləyirik. İşlə bağlı müraciət eləmişəm. İnşallah gəzirəm. Və CV-mi vermişəm bir neçə yerə. Şailə Bayramlı, İlhan Məmmədzadə, Səs TV, Gəncə. Thank you.